Kürdistanın Rustavi şəhərində keçmiş prezident Mikhail Saakashviliyə azadlıq tələbi ilə kütləvi aksiya keçirilir. Reportun yerli bürosu xəbər verir ki, Mişaya azadlıq şüarlı aksiya siyasətçinin saxlandığı 12 saylı cəza çəkmə müəssisəsinin yaxınlığında təşkil olunub. Mitingdə Mikhail Saakashvilinin lideri olduğu Vahid Milli Hərəkət Partiyasının çox sayda tərəfdarları iştirak ediblər. Aksiyaya ölkənin müxtəlif bölgələrindən dəstək qruplarda qoşulub. Aksiyaçılar Gürcistan, Ukrayna, Azərbaycan və NATO'nun bayraqlarını da tutublar. Penitensiyar müəssisənin ətrafında təhlükəsizlik tədbirləri gücləndirilib. Bu çok şöyle bir tavsiye edeyim. Değil.